Xeyirli olsun dəyərli izləyicilərimiz. Xırdalan şəhərinin mərkəzində sizə 3 otaqlı mənzil çəkib təqdim edirəm. Çox gözəl bir yerdə yerləşir. Heydər Əliyev parkı ilə üzbəüzdür. Çox gözəl bir yerdə qanuni 3 otaqdır. Gəlin başlayalım çəkilişə. Mənzil qanuni 3 otaqlıdır. 14 mərtəbəli binanın yerləşir 7-ci mərtəbəsində. Kupçalıdır, kupçası da əldədir. Əgər sizə bank pul ayırıbsa rəsmi şəkildə, o zaman ipoteka yolu ilə də əldə edə bilərsiniz. Kreditlə yox, kredit mümkün deyil. Mənzil nəqdi satılır. Bu hissədə sanuzeli, sanuzellər qeyd edim ki, ayrı-ayrılıqdadır. Ümumi sahəsi 88 kvadrat metrdir. Sanuzellər ayrı-ayrılıqda, bu hissədə bir yataq otağı. Bunu da qeyd edim ki, bütün otaqların müstəqil pəncərəsi var. Yataq otağını görürsünüz. Stil sistemi kombidir. Kombilər hamısı işlək vəziyyətdədir. Hal-hazırda da işləyir. Burada mənzilin mətbəxi görürsünüz. Müstəqil pəncərəsi var. Qiymət təyin olunub bu mənzil üçün 147 min manat. Real alıcı ilə qiymətdə danışıb razılaşmaq olar. Gələrsiniz, yerində baxarsınız, bəyənərsinizsə ev sahibini çağırarıq, qiymətdə razılaşdırarıq. Bundan başqa evlər haqqında da məlumat almaq üçün əlaqə nömrələrimiz səhifəmizdə qeyd olunub. Səhifəmizə keçid eləyib bizlə əlaqə saxlaya bilərsiniz. Əgər satışda əmlakınız varsa, rəylərdə qeyd edə bilərsiniz. Sizlə əlaqə saxlayacağıq. Sağ olun.